Moderator Azriya Novosti istinadən xəbər verir ki, ABŞ Hərbi Hava Qüvvələri, Baş Qərargah rəisi Charles Brown, ABŞ-la müqayisə edilə bilən güclərlə müharibə etməyə və çox böyük itki verməyə hazır olmağı bildirib. Defense News portalı bu sitatı onun dəyişikliyi sürətləndirməli və ya Uduzmalı adlı məruzəsindən götürdüyünü xəbər verir. Brown 2. Dünya müharibəsi dövründə qarşılaşdığımıza bənzər itkilərlə və risklərlə müşayiət olunan bir müharibəyə hazır olmalıyıq deyib. ABŞ Hərbi Hava Qüvvələri Qərargah rəhbərinin sözlərinə görə, əvvəlki rəhbərliyin qərarları Çin və Rusiya ilə sürətlə dəyişən bir yarış fonunda lazımı nəticələrin əldə edilməsinə imkan verməyib. Brown'un sözlərinə görə, ABŞ onunla müqayisə edilə bilən güclərlə qarşılaşa bilər. Əgər bu baş verərsə, onda bu müharibə Amerika qüvvələrinin son 20 ildə vuruşduğu müharibələrdən xeyli fərqlənəcək. Gələcək müharibə sahillərimizdən uzaq qalmayacaq deyə Brown xəbərdar edib.